Bakın, idman sayesinde Olimpiya oyunlarında medalların sayına göre 14. yerde Sovet dövründe bunu təsəvvür etmək mümkün. Əgər ola kimsə desəydi ki, bunların biri mümkündür, bəlkə də gülərdilər ona. Budur müstəqillik, üstünlük. Biz azad, müstəqil ölkədə yaşayırıq, öz taleyimizin sahibiyik, bizim təbii resurslarımız xalqımızın maraqlarına xidmət edir. Biz neft gəlirlərini çox səmərəli yollarla yerləşdirmişik və onları qoruyuruq və ordumuzu gücləndiririk. Ona görə müstəqilliyin üstünlükləri göz qabağında. Əgər kimsə hansısa nostalgiyə görə keçmiş dövləri belə məhəbbətlə xatırlayırsa, biz o adamlara tutarlı cavablar verməliyik. Müstəqilliyə qarşı çıxan və onu aşağılamağa çalışan hər bir fərd xəyanət edir dövlətimizə. Müstəqillik bizim əsas dəyərimizdir və nə qədər biz güclü olsaq, nə qədər qüdrətli olsaq, o qədər də bizim müstəqilliyimiz möhkəm olacaqdır. Cənab Prezident, çox ətraflı tarixi ekskursiya etdiniz və biz həm də onu bilirik ki, neftin hasılatı ölkəmizdə çox ciddi ekoloji problemlərə gətirib çıxarmışdı və hazırda sizin göstərişinizlə ölkədə ekoloji vəziyyətin yaxşılaşdırılması, eyni zamanda ətraf mühitin qorunması istiqamətində geniş miqyaslı işlər həyata keçirilir. Bu sahədə hazırki vəziyyəti necə dəyərləndirirsiniz? Bəli, tamamilə haqlısınız. Bu doğrudan da çox ciddi məsələdir, çünki o vaxt Bakı, Abşeron yarımadası, Şingayət şəhəri ekoloji fəlakət zonaları kimi artıq təqdim edilirdi və faktiki olaraq ekoloji fəlakət mövcud idi. İndi bir çox deməli, hadisələr yaddan çıxır. Ancaq bizim ən neftlə çirklənmiş yerimiz bir Beybət buxtası. İndi bir Beybət buxtası gözəl parklar istirahət zonalarına çevrilib və bir Beybət qəsəbəsi yenidən faktiki olaraq qurulur. Yəni o bir ekoloji fəlakət zonası idi və o görüntülər yəqin ki, bir çoxların xatirindədir. Digər ekoloji fəlakət zonası Balaxanı və onun neft mədənləri. İndi baxın, Balaxanı bir gözəl bir qəsəbəyə çevrilibdir və orada işlər artıq tamamlamaq üzrədir və mən özüm gedib baş çəkəcəm və baxacam, görəcəm mənim deməli, göstərişlərim necə yerinə yetirir. Təkcə Balaxanı yox, bütün qəsəbələrdir. Mən demişəm, Bakının bütün qəsəbələri abadlaşdırılmalıdır. Burada insanlar üçün daha yaxşı şərait yaradılmalıdır. Bütün insanların narahat edən problemlər həll olunmalıdır. Və estetik cəhddən bu qəsəbələr müasir deməli, səviyyə uyğun olmalıdır. Qəsəbələrdə bütün tarixi abidələr restorasiya bərpa edilməlidir və bu qəsəbələrə bir yeni həyat verəcək. Balaxanı zibil xanasını yadımıza salaq. Buradan çıxan tüstülər bütün şəhəri bürüyür və bir zəhər idi. Və mən bu məsələlə məşğul olmağa başlayanda bəziləri deyirlər ki, bunu söndürmək mümkün deyil. Çünki o altdan yanır və orada qazlar əmələ gəlir, çox təhlükəli yerdir, yaxın düşmək olmaz. Bəziləri deyir ki, gəlin sarkofag tikək bunun üstündə, yəni belə cəfəng təkliflər var. Amma biz bunu da yolunu tapdıq, tamamilə təmizləndi, indi ora gözəl park salındı və zibil yandırma zavodu orada fəaliyyətə başladı və onun yanında növbəti ekoloji fəlakət zonası Böyük Şor Gölüdə onun bir hissəsi təmizləndi və o da ekoloji fəlakət idi, çünki açıq neft rezervuarı idi. Eyni zamanda bütün kanalizasiya suları da ora axıdılırdı. Amma indi orada bulvar salınıbdır və quşlar qonulubdur. Digər layihələr, Qara Şəhəri yadımıza salaq. Artıq o anlayış yoxdur, onun yeri də Ağ Şəhər var. Ağ Şəhər, şəhər salma layihəsini biz icra edəndə burada hardasa 2 metr, ən azı 2 metr torpaq layı çıxarıldı. O da bütün neft çöküntüləri, hudron idi, zəhər idi. Onun yanında Azər Neftiyak, neft emalı zavodu, onun da artıq fəaliyyəti başa çatmaq üzrədir. Çünki 2 ildən sonra
Heydər Əliyev Neft Ayırma Zavodunda rekonstruksiyaya yeniden qurma başa çatacak. Avra 5 benzin istehsal olunacak. Beləliklə, ən çox havanı çirkləndirən nəqliyyat vasitələri də təmiz benzinlə təmin ediləcək və Azərneftiyyat Neft Emalı Zavodu söküləcək. Şimdi o rezervuarlar burada söküləcək, onlar böyük fark olacak. Bəziləri bilir, burada aeroport yolunda yerləşir. Burada bir zəhər idi. Burada bir utilizasiya elədik, poligona orada çöküntüləri daşıdık. Yaxud da ki, Sumqayıt şəhərində qurulur bir əziyyətlə. Baxın, indi əvvəllər Sumqayıtın yanından keçəndə əddiyyət məncə bağlayırdı ki, bu üfünət iyi, bu zəhər girməsin maşına. Amma bugün Sumqayıt, əlbə ki, kurort şəhərdir. Sənaye potensialı mülkəmləndirməklə müasir təmizləyici qurğular orada quraşdırıldı, sənaye parkları yaradıldı və Sumqayıt Sovet İttifaqında bəlkə də ən çirklənmiş şəhər sayılırdı. Bugün ən təmiz şəhərlərdən biri. Bütün bunları biz eləmişik. Bu çünki bizim xalqımızın həyatıdır. Uşaqlarımızın sağlamlığıdır, gələcək nəslin sağlamlığıdır. Amma Çar Rusiyası dövründə, Sovet dövründə buna fikir verilirdi. Xeyr, ancaq plan, ancaq hasilat, ancaq istismar, neft ver, qaz ver, neft ver, qaz ver. Bəs insanların həyatı, onların yaşayışı, onların sağlamlığı. Ona görə bizim üçün bu ön plandadır. Mən prezident seçiləndən sonra demişdim, birinci bəyanatlardan biri qara qızı insan kapitalına çevirməli, insanlara xidmət etməli. Biz bu sahədə ilk növbədə insan amilini nəzərə almalıyıq. Çünki neft bizim üçün məqsəd deyil, vasitədir ki, daha yaxşı həyat yaratmaq, daha yaxşı ölkə qurmaq. Daha yaxşı şərait yaratmaq və bunu edirik. Ekoloji layihələr hələ ki bitmir, hələ görüləsi işlər çoxdur. Hal-hazırda Abşeron yarımadasında neft bölməcələrinin təmizləməsi işi gedir. Mən tapşırıq vermişəm ki, bütün neft qurğularında təmizləmə işləri aparılsın, orada ağaclar əkilsin, necə ki burada bir beybətdə və biz ekoloji fəlakət zonalarını ekoloji cənnət zonalarına çevirməliyik və bunu edirik və edəcək. Cənab Prezident, ölkəmizdə neft-qaz sahəsində həyata keçirilən layihələrin icra vəziyyəti hansı səviyyədədir? Bu barədə də xahiş eləyərim. Layihələrin artıq uğurla gedir. Bizim əsas gəlir mənbəyimiz Azəri-Çıraq günəşli yatağıdır. Orada işlər plan üzrə gedir. İndi orada yeni layihə icra edilir, Mərkəzi Şərqi Azəri adlanan layihə, bu layihənin dəyəri aradasa 7 milyard dollara yaxındır və bu layihənin icrası nəticəsində artıq yeni mənbələrdən hasilat artacaq və təbii düşmənin elə bil ki, kompensasiyasını təmin edəcəkdir. Azəri-Çıraq günəşli yatağında hal-hazırda 120-dən çox buyur. Fəaliyyətdədir və eyni zamanda bu yatağın çox zəngin qaz ehtiyatları vardır. Ona şərt olaraq dərin qaz deyilir və indi dərin qazın işlənməsi ilə əlaqədar dövlət neft şirkəti öz tərəfdaşları ilə müvafiq işlərə aparır. Şadəniz 2 layihəsi icradadır. Artıq Xanab xətti ilə Türkiyə ötürülən qazın həcmi ildən ilə artır. Əgər bir il bundan əvvəl Türkiyə bazarında Azərbaycan qazı 4-cü, 5-ci yerdə idisə, hal-hazırda 1-ci yerdə idi. Və bu həm bizim üçün, həm Türkiyə üçün çox önəmlidir. Çünki qaz hər bir ölkənin enerji təhlükəsizliyini təmin edir və bugün Türkiyə gələn qaz qardaş ölkədən gəlir. Və bu qazın həcminin artırılması istiqamətində əlavə adımlar atılacaq və Abşeron yatağından çıxarılacaq, ikinci fazadan çıxarılacaq qaz o da Xanab xətti ilə Türkiyə ötürüləcək və digər bazarlara ötürülə bilər.
Eyni zamanda Qarabağ yatağının işlenmesi ile alakadar işler plan üzere gedir. Burada biz gördüğümüz bu büyük dayar bulup artık denizlerdir. Denize gönderilecek ve ümit edirəm ki, bir iki ildən sonra Qarabağ yatağından ilk neft hasil edilecek. Bu yatağın özelliği odur ki, burada neft ehtiyatları daha çoxluq təşkil edir və bizim deməli hasilatımızın sabit saxlanması üçün bunun böyük əhəmiyyəti var. Digər perspektiv, çox perspektivli layihə Qayas Sulu Abşeron adlandırılır və bu layihənin də perspektivi çox böyükdür. Bir neçə aydan sonra o yataqlarda ilk qazma işləri aparılacaq. Ümid edirəm ki, orada da böyük neft ehtiyatını biz aşkar edəcək. Və SOKAR'ın tək başına iştirak etdiyi Ümid Babək layihələrində də işlər plan üzrə gedir. Bu da çox perspektivli layihələrdir və bizim planımızda bu layihənin deməli investisiya tutumunu artırmaq, hasilatı artırmaq. Çünki yenə də deyirəm, həm daxili tələbat üçün bizə daima enerji resursları lazımdır və ixrac potensialımız da təmin ediləcək. Digər layihələr də var, hansılar ki, böyük ümidlər verir. Amfidövlükdə deyə bilərəm ki, baxmayaraq ki, əsrin kontraktı 94-cü ildə imzalanıb və o vaxtdan bugünə qədər bir çox kontraktlar imzalanıb və artıq 26 il keçib Azərbaycan neft potensialına dünyada maraq azalmır, əksinə artır. Cənab Prezident, mənim sualım Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlıdır. Danışıqların hazırki vəziyyətini necə qiymətləndirirsiniz? Mən danışıqların hazırki vəziyyətini mənfi qiymətləndirirəm. Hesab edirəm ki, Azərbaycan xalqı mənimlə tam razıdır. Mən bilirsiniz, hər zaman Azərbaycan xalqına həqiqəti demişim. Bütün dövrlərdə. Və hesab edirəm ki, bu yeganə düzgün siyasətdir. Xalq bilməlidir, nələr baş verir, hansı yerdəyik, nədir bizim siyasətimiz. Və mənim çıxışlarımda və media nümayəndələri ilə görüşlərimdə aktual məsələlərə aydınlıq gətirirəm. Və bu hesab edirəm ki, çox vacibdir, çünki vətəndaşlar bilməlidirlər və düzgün təhlil aparmaq üçün onlar düzgün məlumat əldə etməlidir. Danışıqlar faktiki olaraq getmir. Mən demişəm ki, imitasiya naminə biz danışıqlarda iştirak etməyəcək. O demək deyil ki, biz danışıqlardan imtina edirik. Ancaq o deməkdir ki, biz Ermənistanın özünə görə biç siyasətinə qoşulmaq istəmir. Bu görüntü naminə aparılan danışıqlarda iştirakımız o görüntünün mahiyyətinə uyğun olacaq. Faktiki olaraq Ermənistan rəhbəri danışıqlar prosesini pozub. Pozur, yox pozub. Çünki onların cəfəng bəyanatları, onların təhribat xarakterli addımları danışıqları mənasız edir. Və əfsuslar olsun ki, Ermənistan indiki rəhbərliyi bu məsuliyyəti dərk eləmir. Onların bu addımların nəyi gətirib çıxara biləcəyini də düzgün təhlil edə bilmir. Halbuki Ermənistanda rasional düşüncəli insanlar, siyasətçilər var və o siyasətçilər özləri artıq bu məsələni qaldırırlar və Ermənistan ictimaiyyətinə öz fikirlərini çatdırırlar ki, bugünkü Ermənistan rəhbərliyi Ermənistanı uçuruma aparır. Ermənistanda dövlət çevrilişi 2000-dən əvvəl baş verəndə siz bilirsiniz ki, Azərbaycan buna neytral qaldı. Yəni biz vəziyyətdən istifadə edib nəyisə əldə etmək fikrində olmadıq. Biz hesab edirdik ki, bu labudur. Çünki bundan əvvəlki Ermənistan hakimiyyəti erməni xalqından ancaq nifrət hissləri doğurur.
ve faktiki olarak bu hərbi kriminal rejim Ermənistanı tamamilə bərbad vəziyyətə salmışdı. Xüsusilə nəzərə alsaq ki, yeni hakimiyyət hakimiyyətə gələndən sonra çox ümid verici bəyanatlar verməyə başlamışdır. Bu məsələni həll etmək istəyirlər. Əvvəlki hakimiyyəti tənqid edirdi. Bizə qeyri-rəsmi kanallarla müsbət siqnallar göndərirdi. Vaxt istəyirdi. Və biz də ümidlərlə yaşayırdık ki, bəli, yeni hakimiyyət bütün başqa sahələrdə də bu sahədə də yenilik gətirəcək və bu yanlış əvvəlki siyasətə düzəliş edəcək. Xüsusilə mənim Ermənistan Başnaziri ilə bu şənbədəki məlum görüşlərimdən sonra bu fikir daha da möhkəmləndi. O vaxt məndən xahiş olundu ki, onlara vaxt verilsin, Ermənistanda daxili vəziyyət ağırdır, çətindir. Keçmiş deməli hakimiyyətin nümayəndələri revanş almaq istəyirlər və bu da danışıqlar prosesində çox mənfi təsir göstərəcək. Onlar danışıqlara meyillidir, məsələni həll etmək istəyirlər və xahiş edilirdi ki, atəşkəs rejimi möhkəmlənsin. Mənim isə sözüm o idi ki, biz ciddi danışıqlar aparmalıyıq və o təqdirdə əlbəttə ki, atəşkəs rejimi daha möhkəm olacaqdır. Və bu görüşdən sonra hər iki tərəf razılıq əsasında ayrı-ayrı açıqlamalar verdi və açıqlamanın əsas mahiyyəti ondan ibarət idi ki, biz görüşdük, yəni qeyri-formal, qeyri-rəsmi görüş keçirdik, razılaşdıq ki, danışırlar prosesi sürətləndirilsin və atəşkəs rejimi möhkəmləndirilsin. Çünki bu iki mövqe daim vəhdət təşkil etməlidir. Əks təqdirdə bu status-quo-nun möhkəmləndirilməsi demək olacaqdır. Buna isə biz heç vaxt razı ola bilməyik. Və müəyyən müddət ərzində Minsk qrupunun həmsədrləri də ümidlərlə yaşayırdılar və gəlib gedəndə görüşlər əsnasında ümidlərlə dolu deməli fərziyələr irəli sürürdülər. Ancaq keçən il Ermənistan baş nazirinin səsləndirdiyi cəfəng fikirlər danışıqlar prosesinə ciddi zərbə vurdu. Qarabağ Ermənistanlı deməklə nəinki o yalanı bütün dünyaya yaydı və o da davam edir. Eyni zamanda danışıqlar prosesini mənasız edir. Əgər o hesab edir ki, Qarabağ Ermənistandır, onda nə barədə danışmaq olar? Əgər o belə hesab edir ki, Qarabağ Ermənistandır, halbuki bütün dünya cəfəng fikri rədd edir, onda hansı sülh müqaviləsindən söhbət gedə bilər? Yəni bu siyasi təhribatı. İkinci siyasi təhribat o idi ki, Azərbaycan Ermənistanla yox, Dağlı Qarabağla danışıqlar aparmalı. Bu da formatı dəyişdirmək deməkdir. Və buna əlbəttə ki, biz heç var razı ola bilməliyik. Çünki bu oyuncaq kriminal xunta rejimi ilə heç bir təmaslarımız ola bilməz. Eyni zamanda Minsk qrupunun həmsədrləri də buna əlbəttə ki, heç var razı ola bilməzlər. Biz də onlar diplomatdırlar və çalışırlar ki, diplomatik deməli, leksikonu dilə gətirsinlər. Ancaq hesab edirəm ki, Ermənistan tərəfinə artıq deyildi ki, bu kimi açıqlamalar ziyanlıdır və onların özləri üçün də problemlər yaradır. Faktiki olaraq bu açıqlamalar onu deməyə əsas verir ki, Ermənistan danışıqlardan çıxıb, biz yox, Ermənistan və belə olan halda biz duraq deyək ki, ya gəlin danışıqlara başlayaq, yaxud ki, davam edək. Sadəcə olaraq məsuliyyətsizlik olar və özümüz özümüzü aldatmamalıyıq, xalqımızı aldatmamalıyıq. Danışıqlar getmir və bu pandemiyaya görə baş vermir. Əlbəttə pandemiyaya müdaxilə eləyib, amma pandemiyasız da danışıqlar getmir. Bu siyasi cəhətdən qüsurlu və ziyanlı bəyanatlar danışıqlar üçün yer qoyur. İndi baxın digər addımlara, onların digər addımlarına. Ermənistanda qanunsuz məskunlaşma aparılır.
Bu bütün beynəlxalq konvensiyalara ziddir. Bunların ağlı çatmır, təcrübəsi yoxdur, bilikləri yoxdur. Bunu hələ nümayişkərənə bunlar göstərilir. Cenevre konvensiyasında tamamilə ziddir. Bu cinayətdir. İşğal edilmiş torpaqlara haradansa insan gətirib qanunsuz məskunlaşdırmaq cinayətdir. Bunu Paşinyan rejimi şuurlu şəkildə edir. Bu təhribatdır. Bizi təhribata çəkilir. Onu göstərirlər internetdə. Hansısa Livan erməni ailəsi gəlibdir. Oradan hansısa iş görür. Ondan sonra bizim qədim tarixi şəhərimiz Şuşa şəhərində o qondarma rejimin qondarma dırnaq arası rəhbərinin güya and içmə mərasimi keçir. Bu növbəti təhribatdır. Bu bizə qarşı açıq təhqirdir. Onlar hesab edirlər ki, biz bunu dözəcək. Bunu bu təhribatı kim eləyir? Onlar eləyir. Biz heç bir təhribat eləmirik. Biz öz mövqeyimizdə dayanmışıq. Ermənistan baş naziri bizə 7 şərt qoyur. Birincisi, sən kimsən ki, bizimlə şərt dili ilə danışırsın? Əgər biz onunla şərt dili ilə danışmaq istəsək, onun siyasi ömrü çox çəkməyəcək. Amma mən demişəm ki, bu cəfəng şərtləri biz rədd edirik. Amma bizim bir şərtimiz var, bizim torpaqlarımızdan qeyd şərtsiz çıxmalıdır və tam çıxmalıdır. Necə ki, BMT Tərbiyyəsi Şurasının qətnamələrində öz əksini tapıb. Orada hansısa komediya tipli təlimlər keçirilir. Yəni, hər bir addım bizə qarşı açıq təhribat, İyul təhribatı. O da artıq silahlı təhribatdır. Və heç kimə sir deyir ki, bunu Ermənistan başlayıb və artıq Minsk qrupun həmsədir ölkələrinin birinin yüksək vəzifəli rəsmisi bunu açıq bildirib. Və mən demişəm, ola bu gündə bizim Ermənistan ərazisində heç bir hərbi hədəfimiz yoxdur. Və biz əgər istəsəydik, biz Ermənistan ərazisində keçə bilərdik. Tam bizim hərbi imkanlarımız var idi. Amma biz eləmədik bunu. Çünki bizim hərbi siyasət konsepsiyamızda bu yoxdur. Əgər bizə qarşı ciddi təhribat törədilməsə, əgər törədilərsə, onda bizim üçün heç bir məhdudiyyət olmayacaq. Bunu hər kəs bilsin, heç bir məhdudiyyət. Əgər onlar beynəlxalq hüququ yerə vururlarsa, biz niyə beynəlxalq hüququ gözləməliyik? Biz də yerə vuracaq. Amma axırı pis olacaq onlar üçün. İyul təhribatından sonra avqust təhribatı. Diversiya qrupu göndərir. Və mülki vətəndaşlara qarşı terror aktları, hərbçilərimizə qarşı hərbi təhribat törətmək üçün. Və o diversiya qrupunun başçısı tutuldu və ifadələr verir, etiraf eləyir, adlar çəkir. Kim göndərir, necə göndərir? Yəni, bu çoban deyil. Bu, nə bilim, yolunu azmış hansısa uşaq deyil, yoxsa bütün onların casuslarını onlar çoban adlandırır və dəli adlandırır. Bizdə onlardan artıq 5-6-sı var. Hamısında da dəli, hamısında çoban. Belə çıxır ki, Ermənistanda çobanlar və dəlilər, yəni, əksəriyyət təşkil edir. Buna da çoban demək istəyirlər, amma deyə bilmirlər. Bu təhribatı kim eləyir? Biz mi diversiya qrupu göndərmişik? Yox, onlar göndərmir. Biz mi İyul hadisələri törətmişik? Onlar. Biz mi onların vətəndaşlarını öldürmüşük? Yox, onlar. Ermənistan tərəfində bir dənə də qurban yox idi mülki şəxslər arasında. Amma bizim 76 yaşlı aqsaqqal həlak oldu. Nə qədər ev dağıldı. Ona görə bu təhribatlar faktiki olaraq o siyasətin məntiqi nəticəsidir. Və məqsəd danışıqları pozmaq, ondan sonra bizi ittiham eləmək və status quo-nu dəyişməz etmək. Budur onların məqsədi. Əgər hesab edirlər ki, bunu edə biləcəklər, hesab edirlər ki, səhv edirlər. Və nə qədər tez bunu anlasalar, onlar üçün bir o qədər də yaxşı olacaq.
Cənab Prezident, siz təxribat məsələsini kifayət qədər geniş toxunuz. İcazənizlə bir qədər bunu davam etdirərdik. Təbii ki, Ermənistan iyul ayında dövlət sərhəddində hərbi təxribat törətdi və Azərbaycan ordusu tərəfindən layiqli cavabını da aldı. Lakin işğalçının təxribatları qeyd etdiyiniz kimi bununla bitmir. Bu davamlı xarakter alır. Burada digər hansı məqsədləri qeyd edilir? Ermənistanın bunu törətməkdə əsas amalı var. Bilirəm ki, bu təxribatı deməli məqsədlərinin biri haqqında mən ətraflı fikirlərimi söylədim. Digər məqsəd ondan ibarət idi ki, Paşinyan çevriliş nəticəsində hakimiyyətə gələndən bir ay sonra uğurlu günlük əməliyyatı keçirildi. Və günlük əməliyyatı onların növbəti məqlubiyyəti idi. Düzdür, biz o vaxt sözün düzü əməliyyat artıq keçiləndən sonra mən göstəriş verdim ki, bu əməliyyat haqqında geniş məlumat verməyik. Çünki biz erməni rəhbərliyindən fərqli olaraq PR üçün yox, mahiyyət üçün işləyik. Bizə mahiyyət lazım. Biz əməliyyatı keçirdik. Naxçıvan əlahətdə qoşun ordusu çox böyük məharətlə, peşəkarlıqla bir itki vermədən önəmli strateji yüksəkləri aldıq. Mövqələrimizi möhkəmləndirdik, ermənilər ayrılar, gördülər ki, biz artıq oradayıq və cürət eləmədilər, qorxdular. Cürət eləmədilər ki, bizi oradan çıxarmağa cəhd eləsin. Və artıq Ermənistandan Dağlı Qarabağa gedən yol da bizim gözümüzün qabağındadır. Və onlar bunu unutmasınlar. Biz görürük, hansı maşınlar keçir, necə keçir. Onlar da bunu gizlədirdilər. Onlar çünki Paşinyan təzə gəlmişdi və gələn kimi belə acı məğlubiyyət, alçaldıcı məğlubiyyət, onlar da gizlədirdi. Mən də hesab edirəm, gizlədirlər, biz də gizlədirik. Birincisi, nə lazımdır? Biz istədimizə nail olmuşuq. İkincisi, yenə də deyirəm, biz bu yolla istəmədik ki, əvvəlki hakimiyyətin əlinə bir argument verək. Çünki o vaxt vəziyyət Ermənistanda İndi də sabit deyil, olaq belə ağır idi. Əgər o vaxt bu dərhal bilinsəydi, ola bilər ki, hansısa daxili o revanş hissləri üzə çıxa bilər. Amma sonra onlar əvvəlki hakimiyyətin jurnalistləri bunu gəldilər, gördülər. Gördülər ki, onların kəndin başında Azərbaycan əskərləri oturublar və onlara baxırlar. Və yavaş-yavaş başladılar bu mövzunu istismar eləməyə. Və sonra artıq bu üzə çıxanda mən də dedim ki, indi açıqlama verin, nə etmişik, qoy hamı bilsin. Və orada çəkiliş orada da geçdi, çəkilişlər deyiləri siz də orada olmuşsunuz, görmüşsünüz. Yəni, ikinci məqsəd Paşinyan üçün hər hansı bir qələbənin qazanılması. Və iyul hadisələrini onlar məhz belə planlaşdırmışlar. Çünki onlar bilirlər ki, bizim dövlət sərhədində, sərhədin böyük hissəsində, sərhəd qoşulları yerləşibdir. Bu da bizim niyyətimizi göstərir. Onu göstərir ki, bizim artıq bu sərhəddə ordu yox, sərhədin böyük hissəsində sərhədçilər yerləşir. Və hesab edirlər ki, bunlar rahatlıqla oradan keçə bilib, hansısa torpağı zəbt edə bilərlər və orada ondan sonra belə raportla verə bilərlər ki, onlar Azərbaycan torpağını işğal edir. Necə ki, onların Müdafiə Naziri demişdi ki, yeni müharibə olacaq, yeni ərazilər. O da təhribatın bir təzahürüdür. Amma o da alınmadı. Bir santimetr belə girə bilmədi. Biz onlara sarsıcı zərbələr indirdik. O zərbələrin bəziləri internetdə göstərildi. Dəqiq ateşlə onların dayanmələri məhv edildi. Və bir də demək istəyirəm ki, artıq Ermənistan ərazisinə keçmək üçün bizim üçün heç bir hərbi maniyə yoxdur. Mənə gün ərzində dəfələrlə məlumat verilirdi və bir mənim sözümlə Azərbaycan ordusu keçib oturacaqdı Ermənistanın ərazisində. Amma yetmədi, biz məsuliyyətli ölkəyik, bir ikincisi. Bizim hələ ki Ermənistan ərazisində hər hansı bir məqsədimiz yoxdur. Ancaq əgər bu təhribatlar davam eləsin, əlbəttə ki, biz öz siyasətimizə yenidən baxacaq. Və bu da alınmadı. İndi də onlar o məğlubiyyəti qələbə kimi
qələbə vermək istəyirlər. Amma sual o, əgər bu qələbədirsə, bu hardadır bu qələbə? Nədir onda bu qələbə? Bir, ikincisi, əgər bu qələbədirsə, niyə siz ODKB-yə, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət edirsiniz? Niyə xaycı qaldırırsınız? Niyə ODKB-ni cəlb etmək istəyirsiniz? Və hesab edirəm ki, onların təhribatın səbəblərindən biri məhz buydu. Ki, elə bir zandaj aparmaq. ODKB, onların müttəfiqlərinin reaksiyası nə olacaq? Çünki onlar yeni böyük müharibəyə hazırlaşırlar. Bizdə operativ məlumat var, kəşfiyyat məlumatı var. Biz bilirik bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər. Həddindən artıq səmərəli işləyirlər. Bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm. Ona görə ODKB-ni, öz müttəfiqlərini bu işlərə cəlb eləmək üçün sonunda raparılır, o da alınmadı. ODKB heç bir bəyanat da vermədi, bir şərh verdi. Ondan sonra gördülər ki, onların səyləri puça çıxdı və çəkildilər kənara. İndi yenə də əfsanələr uydururlar ki, onlar böyük qələbə qazanırlar. Amma reallıq bundan ibarətdir. Və bu bir də onu göstərir ki, Ermənistan agresiv dövlətdir. Onların Azərbaycana, Azərbaycanlara qarşı olan nifrət, bax, bu çirkin siyasətdə də özünü göstərir. Və bir də demək istəyirəm və onlara xəbərdarlıq etmək istəyirəm. Əgər onlar öz çirkin planlarından əl çəkməsə, onlar üçün çox nəticələr ağır olar. Onlar yeni müharibə hazırlaşırlar. Təmas xəttinə yaxın onların qüvvələrin konsentrasiyası baş verir. Biz hər şeyi görürük, hər şeyi izləyirik, onların bütün hərəkətlərini izləyirik və əlbəttə ki, özümüzü müdafiə edəcəyik. Necə ki, Tovuzda özümüzü müdafiə etdik, bütün başqa istiqamətlərdə özümüzü müdafiə edəcəyik və onlar üçün Tovuz hadisələri növbəti dərs oldu. Əgər yeni dərs almaq istəyirlərsə, biz buna hazırdır. Cənab Prezident, iyul ayında törədilən bu təxribat zamanı və təxribatdan sonra yerli və xarici mətbuatda Rusiya və Serbiyadan Ermənistana silah göndərilməsi ilə bağlı məlumatlar yayıldı. Bu məsələ ilə bağlı bir daha sizin münasibətinizi öyrənmək istəyirəm. Birincisi, bir də demək istəyirəm ki, Ermənistan bizim üçün daima təhlükə mənbəyidir. Ona görə Ermənistanla əlaqədar olan bütün hadisələri biz izləməliyik və bilməliyik. Və sual yarana bilək, biz hardan bilmişik ki, Serbiyadan və Rusiyadan onlara silahlar göndərildi, xüsusilə Serbiyadan göndərildi. Bunu biz əlbəttə ki, etibarlı mənbələrdən öyrənmişik və diplomatik kanallarla bu məsələ ilə bağlı bu ölkələrə siqnallar göndərildi. Eyni zamanda hər iki ölkənin prezidentləri ilə də mənim telefon söhbətim olubdur və mən narahatlığımı ifadə etdim. Onu bildirdim ki, Azərbaycan cəmiyyətində bu bir çox suallar da olur. Xüsusilə bu yüklərin daşınmasının intensiv xarakter alması, eyni zamanda toqquşmaların dayandırılmasına dərhal sonra baş verməsi və iyul ayından sentyabr ayına qədər davam etməsi artıq bu da faktdır. Ona görə məsuliyyətli ölkə kimi mən hesab etdim ki, mütləq mən bu məsələni aydınlaşdırmalıyam. Mənim yəni ki, hesab edirək ki, əgər hansısa problem varsa, sual varsa, narahatlıq varsa, niyə biz bunu gizlətməliyik? Biz bunu dilə gətirməliyik. Və bunu da elədik və bu telefon danışıqları ilə əlaqədar Prezidentin mətbuat xidməti müvafiq açıqlamalar deməli, dərc elədi və hesab edirəm ki, kifayətdir orada, məlumat kifayətdir. Və əlbəttə ki, bu bizi çox narahat edir, çünki Ermənistan
Azərbaycana qarşı hərbi təcavüz edib. Ermənistan terrorizmə sponsorluq edən ölkədir. Və bu intensiv xarakter almış silahların göndərilməsi əlbəttə ki, bizi ciddi narahat edir. Çünki bu silahlar bizə qarşı istifadə olunur. Bu silahlardan bizim uşaqlarımız, bizim insanlarımız vurulur, həlak olur. Ona görə bu məsələ hər bir başqa məsələ olduğu kimi diqqət mərkəzindədir. Biz bundan sonra da vəziyyətə nəzarət edəcəyik. Söz düşmüşkən onu da bildirməliyəm ki, bu hadisələrdə Gürcüstan hökumətinin fəaliyyətini mən yüksək qiymətləndirmək istəyirəm. Bilirsiniz ki, Gürcüstan öz ərazisindən Ermənistana silahların daşınmasına imkan vermədi və məhz buna görə Xəzər, yəni ölkələrin əraziləri və hava sahələri vasitəsilə yük təyyarələri Ermənistana silahlar daşıyır və Gürcüstan çox etibarlı tərəfdaş kimi özünü apardı. Ona görə mən Gürcüstan hökumətinə təşəkkürümü bildirirəm. Deyə bilərəm ki, Gürcüstan hökumətinin simasında biz etibarlı tərəfdaş və dost görürük. Hökumətlər arası əlaqələr gündən günə möhkəmlənir. Bir çox önəmli layihələr icra edilir. Bu yaxınlarda, yaxın gələcəkdə bizim Xarici İşlər Nazirimiz Gürcüstana rəsmi səfər edəcəkdir. Bu, onun Xarici İşlər Naziri kimi ilk Gürcüstana səfər olacaqdır. Səfərin proqramı indi hazırlanır, bir çox məsələlər var. Bizi həm tarixi əlaqələr bağlayır, həm ortaq maraqlar. Bugün Gürcüstan və Azərbaycan arasındakı əlaqələr və inkişaf edən əməkdaşlıq hər iki ölkənin maraqlarına xidmət edir. Bir də demək istəyirəm ki, Gürcüstan hökuməti və Azərbaycan hökuməti bir-biri ilə sıx təmasdadır və bu davam edəcəkdir. Ancaq o da həqiqətdir ki, Ermənistan və Gürcüstanda yaşayan ermənilər eyni zamanda Gürcü familiyaları deməli altında gizlənən etnik ermənilər hər vəzirə çalışırlar ki, Gürcüstan-Azərbaycan əlaqələrinə zərbə olsun. Və Gürcüstanda keçən il baş vermiş bəzi təhribat xarakterli hadisələrin mənbəyi də dünya erməniliyidir. Onların Gürcüstanda əsas məqsədi Gürcüstan-Azərbaycan əlaqələrini pozmaqdır. Amma buna nail olmayacaqlar. Çünki, yenə də deyirəm, biz etibarlı tərəfdaşıq və bütün məsələləri açıq şəkildə müzakirə edirik. Və Azərbaycan hər zaman Gürcüstanın yanında olur. Mən də bu tarixi faktları sadalamaq istəmirəm. Və hər zaman ancaq Gürcüstanda inkişafın, rifahın, sabitliyin tərəfdarı olubdur. Amma baxın, Ermənistan özü necə aparır. Ermənistan rəhbərliyin təhriki ilə Gürcüstanda yaşayan bəzi yerli ermənilər orada qızışdırıcı fəaliyyətlə məşğul olur. Onlar separatizmə meyil göstərirlər. Altdan-altdan orada təhribat xarakterli işlər aparırlar, ideoloji iş aparırlar. Amma Ermənistan Gürcüstana qarşı səmimi münasibət göstərir, xeyr göstərir. Gürcü kilsələrinə onlar iddia edirlər, əsassız. Ermənilərin yaşadıkları bölgədə tarixi abidələri ermənləşdirirlər. Orada Gürcüstanın dövlət rəmzlərinə lazımı hörmət göstərmirlər. Eyni zamanda Ermənistan BMT və digər beynəlxalq təşkilatlar həmişə Gürcüstan əleyhinə səs verir. Ərazi bütövlü məsələlərində həmişə Gürcüstan əleyhinə səs verir. Necə ola bilər? Sən bu ölkənin ərazi bütövlüyünü tanımırsan. Eyni zamanda Gürcü xalqı, əminəm ki, unutmayın ki, Abxaziyada gedən müharibədə erməni Baqramyan batalyonu hansı vəhşiliklər törətmişdir?
və kimin tərəfində vuruşur və bugün kimin tərəfindədir? Abxaziyada yaşayan və hakimiyyəti artıq böyük hissəsini zəbt etmiş erməni. Azərbaycan isə bütün dövrlərdə Gürcüstanın yanında olub. Bütün beynəlxalq təşkilatlarda Gürcüstan ərazi bütünlüyü ilə əlaqədar bir mənalı mövqe göstərib və göstərəcəkdir. Fərq bundadır. Və əlbəttə, bugün Gürcüstan xalqı hesab edirəm ki, yaxşı bilir kim onun dostudur, kim onun düşmənidir. Cənab prezident, bildiyimiz kimi Ermənistan bir sıra müsəlman ölkələri ilə sırf təmas qurmaq istiqamətində addımlar atır və bu, haqlı olaraq Azərbaycan ictimaiyyətində kəskin reaksiya olur. Hətta bu yaxınlarda Misir rəhbərliyi bu ölkədə səfərdə olan Ermənistanın Xarici İşlər Nazirində qəbul etdi. Necə hesab edirsiniz, bütün bunlar müsəlman həmrəyinə necə təsir edir? Çox mənfi təsir edir və Azərbaycan ictimaiyyəti haqlı olaraq öz narahatlığını ifadə edir və biz dövlət səviyyəsində də bu narahatlığı ifadə edirik. Bildiyiniz kimi, Azərbaycan İslam həmrəyliyi işində həmişə çox fəal olub, bir çox tədbirlər keçirib ölkəmizdə. Biz həmişə çalışmışız ki, müsəlman ölkələrinə köməkliyi göstərək, beynəlxalq təşkilatlarda həmişə müsəlman ölkələrinin marallarını müdafiə eləmişik. Həm səsvermə zamanı, eyni zamanda əgər hansısa beynəlxalq təşkilatdan müsəlman ölkəsinin öz namizədliyini irəli sürübsə, həmişə onu dəstəkləmişik. Yəni, bu həmrəlik sözdə yox, əməldə olmalı. Və biz bu ölkələrdən iki əməldə həmişə İslam həmrəliyinə daim öz xarici siyasətimizdə böyük yer almışıq. Və mənim xarici siyasət istiqamətləri ilə bağlı çıxışlarımda siz bunu görə bilərsiniz. Əsas prioritetlərdən biri müsəlman ölkələri ilə əlaqələrdir. Çünki biz müsəlman dünyasının bir hissəsiyik və bizi ən çox BMT-də dəstəkləyən ölkələrdə müsəlman ölkələrdir. Və İslam Əməkdaşlıq Təşkilatı Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı həmişə düzgün mövqe sərgiləyir və bir çox qətnamələr qəbul edir və Tovuz təxribatı ilə əlaqədərdir həmişə. Ona görə müsəlman ölkələrinin Ermənistanla hansısa yaxınlaşmasına biz həmişə çox həssas yanaşırıq. Çünki Ermənistan bizim torpağımızı zəbt edir və eyni zamanda müsəlman ölkələri də bilməlidirlər ki, Ermənistan işğal edilmiş torpaqlarda müsəlman dini abidələrə qarşı soyqırım törədir. Mədəni soyqırım törədir. Baxın, bizim məscidlərimiz nə gündədir? Məyər müsəlman ölkələrində bilmirlər ki, ermənilər bizim yarı dağılmış məscidlərdə heyvan saxlayır, donuz saxlayır, inək saxlayır. Bu müsəlman aləminə edilən təhqir deyil. Ona görə hər bir müsəlman ölkəsinin rəsmi şəxsi, erməni rəsmisinin Azərbaycan xalqının qanına batmış əlini sıxanda bu görüntüləri göz önünə gətirsin. Eyni zamanda mənə verilən məlumata görə Ermənistan Xarici İşlər Naziri Misirdə hansısa dini liderlə görüşür. Həcə o dini liderə deyən olmadı ki, bu adamlar müsəlman məscidlərini təhqir edir. Bütün müsəlman dünyasını təhqir edir. Və biz dəqiq bilirik ki, erməni rəsmiləri Avropada olarkən onların əsas arqumenti, yəni Avropalıların bunlara münasibətinin müsbət olması üçün ki, biz müsəlman əhatəsində yaşayırıq. Bizim üç qonşumuz müsəlman ölkələridir. Biz burada, bu bölgədə xristiyanlığı qoruyan xalqıq. Bizim ətrafımızda deməli, olan müsəlman ölkələri düşməndir. Əli Türkiyəni və Azərbaycanı Ermənistan düşmən sayır. Ancaq İranla əlaqələrdə həmişə riyakarcasına dostluq haqqında danışır. Biz necə ola bilər? Belə də dostluq ola bilər. Müsəlman məscidlərini dağıdırsan, sökürsən,
inək donuz saxlayırsan, təhqir edirsən, müsəlmanların xeysiyyətinə toxunursan. Sonra isə gəlib deyirsən ki, biz dost olalım. Mən belə dostluğu başa düşmürəm. Və mən dəfələrlə müsəlman ölkələrinin rəhbərlərinə həm iki tərəfli formatda, həm çox tərəfli formatda, həm rəsmi çıxışlarımda müraciət eləmişəm. Və demişəm ki, onlar bu məsələni nəzərə alsınlar. Yenə də deyirəm, Ermənistan sıradan olan ölkə deyil. Ermənistan o ölkədir ki, İslamofobiya onların dövlət siyasəti. Onlar uşaqları müsəlmanlara qarşı nifrət şəraitində yetişdirirlər. Bu ideologiyanı uşaqlara aşılamaq istəyir. Ona görə biz öz prinsipial mövqeyimizdə qalacağıq, bu məsələni həmişə diqqətdə saxlayacağıq və bir də demək istəyirəm bütün müsəlman ölkələrinin rəhbərlərinə. Ermənistan sizin dostunuz deyil. İkincisi, Ermənistanda hansı maraqlar ola bilər? Bu ölkə uğursuz ölkədir. Failed state, bunun bir beynəlxalq deməli adı da var. Uğursuz ölkədir. İqtisadiyyat çöküb, bazar məhdud, əhali azalır. Deməli, hər hansı bir investisiya üçün cəlb edici deyil. Heç bir ölkəyə investisiya qoymur. Nəqliyyat dalanıdır bu ölkə. Hansı maraq ola bilər? Hansı situativ vəziyyətə görə kiməsə acıq vermək üçün əgər belə addımlar atılırsa, bunlar ancaq təsirli olur. Cənab Prezident, Ermənistan Azərbaycana qarşı iyul ayında törətdiyi təxribatla bağlı Türkiyə bir mənalı şəkildə haqlı mövqeyimizi müdafiə etdi və hər zaman olduğu kimi bu dəfə də Azərbaycanın yanında olduğunu bildirdi. Bundan sonra Azərbaycan Türkiyə birgə hərbi təlimlər keçirdilər və bu Ermənistanda böyük qorxu bəzi ölkələrdə narahatlıq doğurdu. Bununla bağlı nə deyə bilərsiniz? İlk növbədə Məhəmməd qardaşım Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'a bir daha təşəkkür bildirmək istəyirəm. Doğuz hadisələrindən sonra onun bir mənalı, açıq və kəskin açıqlamaları bizi çox məmnun etdi. Azərbaycan xalqını sevindirdi. Bir də göstərdi ki, Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bu növbəti Türkiyə-Azərbaycan birliyinin, qardaşlığının təzəhürü idi. Və eyni zamanda digər rəsmi şəxslər Türkiyə Böyük Millət Məclisinin sədri, Türkiyə Müdafiə Naziri, Xarici İşlər Naziri və digər qardaşlarımız Azərbaycana həmrəylik nümayiş etdirmişlər, dəstək nümayiş etdirmişlər dəfələr. Və bir də onu göstərir ki, Türkiyə ədalətin tərəfindədir, haqqın tərəfindədir, öz qardaşlarının tərəfindədir. Biz də həmişə Türkiyənin yanındayıq və bütün məsələlərdə və bunu artıq Türkiyədə də bilirlər, Azərbaycanda da bilirlər, dünyada da bilirlər. Bütün məsələlərdə Türkiyənin yanında olacaq, bir yerdə olacaq. Bizim birliyimiz böyük sərvətimizdir. Türkiyəni bizi ortaq tarix birləşdirir, ortaq etnik köklər birləşdirir, din, dil, mədəniyyət birləşdirir. Bu, böyük sərvətdir və bu sərvətin təməlində biz möhkəm əlaqələr qurmuşuq. Bütün sahələr, siyasi, iqtisadi, enerji, nəqliyyat, mədəniyyət, hərbi, bütün sahələrdə. Və məhz buna görə son vaxtlar bizim aramızda ticarət dövriyyəsi sürətlə artır. Azərbaycan xarici ölkələrə ən çox investisiya Türkiyə qoyubdur. Türkiyədə ən çox xarici investisiyanı Azərbaycana qoyur və bu proses davam etdirilir. İnsanlar arasındakı əlaqələr ən yüksək səviyyədədir. Ona görə bu hadisələr bir daha bu reallıqları bütün dünyaya göstərir. Onsuz da həm Türkiyədə, həm Azərbaycanda biz bunu bilirdik və hər il bizim əlaqələrimiz möhkəmlənir. Hər il bu iki tərəfli formata əlavə mövzular daxil edilir və bugün elə bir sahə yoxdur ki, oradakı biz
birgə işləməyək və bir-birimizə dəstək göstərək. O ki, qaldı təlimlərə, onu da deməliyəm ki, bu təlimlər müntəzəm olaraq keçirilir. Hər il Azərbaycan hərbçilərinin xarici ölkələrlə birgə keçiriləcək təlimlər planı təsdiq edilir. Və bütün bu təlimlər plan əsasında həyata keçirilir. Deməliyəm ki, son illər ərzində Prezident Rəcəb Tayyip Erdoğanın və mənim birgə göstərişimizlə təlimlərin sayı ciddi şəkildə artmışdır. Və keçən il ondan çox birgə təlim keçirmişdir. Həm Türkiyədə, həm Azərbaycanda. O cümlədən Turaz Qartalı təlimi birinci dəfə keçirilmir. Və hər zaman Turaz Qartalı keçiləndə Türkiyədən F-16-lar Azərbaycana gəlirdi və bizim təyyarələrlə, pilotlarımızla birlikdə birgə təlimlər keçirirdi. Naxçıvanda təlimlər keçirmişdir və təlimlərin birində Türkiyənin Müdafiə Naziri iştirak etmişdir. Yəni, burada qeyri-adi bir şey yoxdur. Bəli, bu toz hadisələrə təsadüf edir. Bu təsadüfidir, yoxsa təsadüfü deyil, Ermənistan özü baş çıxarsın. Amma bu təlimlər bir daha birliyimizi göstərir. Və əlbəttə, Ermənistan da rəhbəri yaxşı bilir ki, Azərbaycan-Ermənistan dövlət sərhədinin Naxçıvan istiqamətindən İrəvana aradasa 70-80 kilometr məsafə var. Bunu onlar bilirlər və bu onları qorxuya salır. Və bunlar bu qorxudan, hesab edirəm ki, psixoloji stres keçirir. Çünki bizdə olan məlumata görə də qapı qalmayıb ki, oranı döyməsinlər ki, vay, bunlar təlim keçirirlər, biz nə olacaq? Yəni, öz acizliyini, öz necə deyərlər, güçsüzlüyünü göstərməklə, prinsip etibarilə onların siyasətinin əsas qayəsi özlərini alçaltmaqdır. Özlərində məzlum, yazıq xalq imici düzəltməkdir, ağlaşmaqdır və ondan-bundan nəsə imtiyaz qoparmaqdır. İanə, imtiyaz, qrant, kömək. Artıq bu insanların psixologiyasına da artıq müdaxilə edir. Və bu da onu göstərir ki, bu ölkə müstəqil deyil. Ləyaqətli siyasət apara bilmir, asılı vəziyyətdədir. Ona-buna nökərlik etmək heç kimə, necə deyirlər, yaraşır gətirmir. Müstəqillik Ermənistanda formal xarakter daşıyır. Yəni, necə müstəqil ölkəsən ki, sən öz qərarı qəbul edə bilmirsin? Necə müstəqil ölkəsən ki, səni idarə edən Sorosdur? Paşinyan Soros rejiminin məhsuludur. Və bugün söz sahibi Ermənistanda Sorosdur. Və baxın, Paşinyanın hakimiyyət komandasının tərcümə halına hamısı ya Sorosdan, ya Transparency-dən, ya da ki, o biri insan hüquqları təşkilatlar. Və onlar bugün Ermənistanda baş vermiş despotik hərəkətlərə göz yumurlar. Ermənistanda bir jurnalist acılıq eləyib, həbsxanada ölüb, heç bir təşkilat heç məsələ qaldırmayıb. Ermənistanda iki prezident indi məsuliyyətə cəlb edilib, cinayət işi açılıb, iki keçmiş prezident. Sırf onların siyasi fəaliyyətlərdə görə, bunu hər kəs bilir, buna göz yumulur. Əsas müxalifət partiyasının liderinin deputat toxunulmazlığı götürülür, ona heç bir reaksiya vermirlər. Avropa Şurası niyə susur? Ermənistan üzrə məruzəçilər niyə susur? Freedom House, Human Rights Watch, Amnesty International niyə susur? Sorosa görə. Soros Ermənistanın başçısıdır. Soros həmən bu dırnaq arası hüquq müdafiəçi təşkilatların sponsor. Onların sponsoru bir. Beləliklə, bu təlimlərə qayıdarkən bir də demək istəyirəm ki, bu təlimlər keçirilir və keçiriləcək və nə qədər lazımdır keçiriləcək. Bu təlimlər bizə lazımdır, Türkiyə lazımdır, regional sabitliyə lazımdır. Çünki Ermənistan regional sabitliyi üçün təhdiddir.
Ermənistan Türkiyə qarşı ərazi iddiası irəli sürür. Onların konstitusiyasında bu öz əksini tapıb təsbit edilibdir. Ermənistan indi Serb müqaviləsini canlandırmaq istəyir. Halbuki hər bir ağlı başında olan, mən demirim tarixçi, siyasətçi qətiyyən buna imkan verməz. Çünki onların sonu olacaq. Onların sonu olacaq. İndi sən burada səfalət içində balaca bir, necə deyirlər, özünə aid olmayan yerlərdə dövlət qurmuş bir ölkə, Türkiyə boyda ölkə necə iddia qaldıra bilərsin? Necə ittiham edə bilərsin? Sən heç olmasa bax öz potensialına, Türkiyə potensialına. Amma onların Azərbaycana və Türkiyə bizim xalqımıza olan nifrət o irrasional düşüncəni necə deyərlər o təhlükəli məcraya istiqamətləndir. Belə bizim Türkiyə ilə sıx əlaqələrimiz bundan sonra da inkişaf edəcək. Ulu Öndər Heydər Əliyev demişkən bir millət, iki dövlət prinsipi əsasında bütün məsələlərdə bir yerdəyik. Hər bir məsələdə bir-birimizin yanındayız. Cənab Prezident, siz Qarabağ yatağının dayaq blokunun dənizə yola salınması mərasimində bir ifadə işlətmişdiniz ki, necə ki biz bugün vaxtilə tərk edilmiş Qarabağ yatağına qayıdırıq, eləcə də biz bir gün gələcək və doğma Qarabağ torpağımıza qayıdacaq. Əminik ki, o gün uzaqda deyil. Bəli, biz mütləq öz torpaqlarımıza qayıdacaq. Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır, tarixi Azərbaycan torpağıdır. 90-cı illərin əvvəllərində o vaxt Azərbaycanda hakimiyyətdə olmuş insanların xəyanəti, satqınlığı nəticəsində biz müvəqqəti olaraq Dağlı Qarabağı itirdik. Və mən bugünkü müsahibədə bəzi müstəqilə qədər bəzi məqamları dilə gətirdim ki, Azərbaycan ictimaiyyəti bu hadisələri unutmasın, gənc nəsil də bunu bilsin. Bizim qədim tarixi torpağımızdır və biz mütləq torpaqlara qayıdacağıq. Bütün dağıdılmış tarixi abidələri bərpa edəcəyik. Dağıdılmış evləri bərpa edəcəyik. Küçələrə Azərbaycan adlarını verəcəyik. Adları dəyişdirilmiş kəndlərə öz əsl adlarını qaytaracaq. Biz mütləq bunu edəcəyik, çünki haqq, ədalət bizim tərəfimizdədir. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Öz torpağımızı da heç kimə verən deyilmiş. Bugün mövcud olan Ermənistan tarixi Azərbaycan torpaqlarında yaradılıbdır. Bu haqda kifayət qədər tarixi sənədlər var. İkinci erməni dövlətinin yaradılmasına biz heç vaxt imkan verməyəcəyik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Sağ olun. Sağ olun.